Çoxlu miqdarda paltarları daha sürətli ütüləyə bilmək üçün Philips'in buxar generatorlu ütüsünə baxmağı tövsiyə edirəm. 2,5 litr həcmdə su rezervuarı ilə dəqiqədə 120 gram fasiləsiz buxar gücünə malikdir. Turbo buxar gücü isə nə az nə çox düz 450 gramdır. Bu o deməkdir ki, qırışlar 1 saniyədə yox olacaq və sən bir neçə dəqiqəyə bütün işi bitirəcəksən. Daha da maraqlısı budur ki, sən bu ütüdə temperatur seçmirsən, ütü optimal temperatur ilə işləyir və ən çətin açılan parçalardan tutmuş, ən inci ipək paltarlara qədər ideal ütüləyir. Ütü parça üzərində yadınızdan çıxsa belə, heç nə baş verməyəcək. Ağıllı ütü buxar verməni dayandırır və bir neçə saniyədə sönür. T-Ionic Glide adlanan titan tərkibli atlığı isə zədələrə qarşı çox dağımlıdır. Cinslərin dəmir aksesuarları artıq səni qorxutmasın, heç bir cızılma riski yoxdur. Ərfdən təmizləmək üçün isə tələsmə. Vaxta çatanda ütü indikator ilə özü sənə xəbər edəcək. Təmizlənməsi və istifadəsi bu qədər sürətli olan Philips geniş ailələr üçün çox idealdır.